Prezidentin sabiq köməkçisi Əli Həsənovun qızı Səfiyyə Mehbalıyeva Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının Beynəlxalq Münasibətlər və Xarici Siyasət Kafedrasındakı işindən azad olunub. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, kafedrada işləyən müəllimlərdən yalnız Səfiyyə Mehbalıyeva işdən azad olunub. Aralarında iki millət vəkili Elman Nəsirov və Musa Qasımlının da olduğu kafedranın digər müəllimləri öz vəzifələrində saxlanılıblar. Qeyd edək ki, Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının Beynəlxalq Münasibətlər və Xarici Siyasət kafedrasına 20 il Əli Həsənov rəhbərlik edib və qızını da həmin kafedranın müəllimi vəzifəsinə təyin edib. Əli Həsənovun 1990-cı ildə anadan olan qızı Səfiyyə Mehbalıyeva kafedranın müəllimi olmaqla bərabər eyni zamanda Qarabağ Araşdırmalar Mərkəzi İctimai Birliyinin sədr müavini olub. Qeyd olunan İctimai Birliyin sədri isə Beynəlxalq Münasibətlər və Xarici Siyasət kafedrasının müəllimi İlçin Əhmədovdur. Əlavə olaraq bildirək ki, Əli Həsənovun qızı Səfiyyə Mehbalıyeva eyni zamanda Milli Məclisin üzvü, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri Səttar Mehbalıyevun oğlu, Qaradağ rayon Polis İdarəsinin sabiq rəisi Polkovnik İsvəndiyar Mehbalıyevun həyat yoldaşıdır.